Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bu gün televiziyamız mənzilimiz Qırdalan şəhər mərkəzində yerləşir. Sultan Şahlıs rayon yaxınında yerləşən yeni tikili 7 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşən mənzilimiz. Bina liftli binadır. 7-ci mərtəbədə daxil olmaqla lift qalxır. 7-ci mərtəbəyə yaşayışlı binadır. Gördüyünüz kimi mənzilimizin burası sanzor qonşağısıdır. Mənzildə İsti sistemi kom xətti seçilib. Mənzilimiz 55 kvadratdan ibarətdir. 2 otaqdan ibarətdir. Gördüyünüz kimi təmində zövqlə təmin olunmuşdur. Tavanında açıqlanan figurlar yığılıb əzləyəcəklərimiz. Burası mənzilimizin zalıdır. Burası mənzilimizin mətbəxidir, dəyərli izləyicilərimiz. Bütün yaşa bilənə yaxın bir yerdə yerləşir. Məktəbə uşaq basına yaxındır. 109 nömrə marşrutdan izah. Düz bu ərazidən keçir izləyicilərimiz. Burada görürsünüz kimi həyətidir, geniş həyətin paşetası var. Bu gördüyünüz ərazidə isə 3 nömrəli məktəb və bağçalar fəaliyyət göstərir. Start qiyməti 55.000 manatdan başlayır, dəyərli izləyicilərimiz. Real alıcıya endirim olacaq, alıq haqqı nəfərəli qaydada aparılacaq. Əzizlərimiz, kanalımıza abunə olmamışsınızsa kanalımıza abunə olub, bəyənişəsini lakit düzülsün, hər birinizə təşəkkür edirəm. Yenilənən mənzillərdən tanış olmaq üçün kanalımızı davamlı izləyin ki, yenilənən mənzillərdən xəbərdar olasınız. Bugünlük bu qədər, sağ olun.